Əziz qardaşlar, baxın, bu da Haftuni kəndinin Ələli quburunun böyükləşdiririk, qibləsinə baxaq. Faktiki bugün Haftuni kəndinin qəbirstanlığının biz baxanda görürük ki, indiki Yəmənə sarı qəbirləri qoyublar, dəfn ediblər. Əslində bu sağa tərəf gedən xəttdir, qibləyə tərəf olan səmt. Sol tərəf isə telefonda göstərir, o Yəmənə sarıdır. Bir diqqət edək, sağ tərəfə də baxarıq, sol tərəfə də baxarıq bu dəqiqə baxın. Diqqət yetirin. Bu Haftuni kəndinin qəbirstanlığıdır. Diqqət edin. Sağ tərəf Məkkədir. Kəbə evidir, görürsünüz. Bu Kəbə evidir. Sol tərəf isə indiki Yəmən ərazisinə təsadüf edir. Allah sizdən razı qalsın. Bir daha bəyan edirəm ki, biləsiniz ki, Haftuni kəndinin qibləsi ölüləri qibləyə qoyulmayıb, dəfn olunmayıb. Haftuni kəndinin qəbirstanlığının qibləsi düzgün deyildir.